Salam Elnarə xanım. Xoş gördük sizi Rusiya İnformasiya Mədəniyyət Mərkəzində. Xoş gördük. Çox sağ olun. Gözəl tədbirdir. Sizin sözlərinizi, ürək sözlərinizi eşitmək istəyərdim bu tədbir haqqında. Çox gözəl. Bir-birindən rəngarəng şəkillər, adam başqa alı havada olur. Qış doğrudan da, yəni qar yağmamış burada şəkillərdə özünü göstərir. İstər-istəməz adamı cəzb edir şəkillər. Çox gözəldir. Sizin də yəni əməyiniz var bugünkü sərginin təşkilində. Biraz konkret danışa bilərsiniz? Bəli, öz əsərlərim də var, şagirdlərimin də əsərləri var. Elnarə xanım, bizim jurnal tanış olaq jurnalı adlanır. Özünüz haqqında bir bazı danışsanız çox gözəl olar. Mən İskəndərova Elnarə, 20 ildir, mən son günlərdə 20 ildən çox fəaliyyət göstərirəm. Yəni, Əzim Əzimzadəni oxuyarkən 2-ci kursdan başlamışam, neft şirkətində başlamışam, rəssamlıq burada istəmişəm və bütün tədbirlərdə, sərgilərdə fəal iştirak etmişəm. Ondan sonra məktəbdə dərs deyirəm, öz şagirdlərimlə sərgilər təşkil edirik və s. Yəni, həm də dizayn, interior, eksteriyer üzrə də çalışıram, ev dizaynı verirəm, həm rəngkarlı üzrə işləyirəm, əsərlər çəkirəm, həm şrif, molda öz modellərim də olur və s. Yəni, keramik üzrə işləyirəm. Əsərlər üçün maraq var. Bəli, çox maraq gözəl, çox, çox gözəl. Maraq deyəndə bilirsiniz nəyi nəzərdə tuturam. Çörək pulunu, bəli, ən azından. Bəli, var. Çox gözəl. Bugün, deyəsən, şagirdlərinizlə gəlmişsiniz. Bəli, şagirdlərim. Neçə nəfərdir? 5 şagirdlərim. Yaxşı. Əsərləri ilə gəliblər. Bəli, bəli. Çox gözəl. Yaxın planlarınız? İnşallah, Allahın izniyyən görə də. Plan çoxdur. Başqa sual. Hər halda tanışlıq biraz geniş anlayışdır. Evdə, ailədə davamçılarımız var, yoxsa yox? Qızım var. Qızım da hal-hazırda burada iştirak edir. Bəli, yaxşı, onun çox gözəl. Onun əsərləri var. Yəni, istəsəz, yəni onunla da tanış olarsınız. Deyəsən, bugün diploma da layiq görülmüşsünüz. Bəli, bəli. Uşağın neçə yaşı var? 12 yaşı var. O da rəssam olmaq istəyir. Əslində, rəssam olmaq o qədər də istəyir. Əvvəl rəqqas istəyir. O fikirdən biraz uzaqlaşdırdıq onu. Amma hal-hazırda deputat olmaq istəyir. Ya da Azərbaycan dili ədəbiyyat müəllimi. Nəsə belə bir hüquqşünaslığı olmaq istəyir. Görək də inşallah. Eyvəx, onun gələcəyi əli qabaqlıdır. İnşallah. Çox sağ olun Elnarə xanım. Sizə uğurlar. Çox sağ olun.